Salam, xoş gördük hər birinizi. Deməli, 2020-ci ilin köhnələrdən qəbul sualına baxırıq. Buraxılış imtahanında Azərbaycan dili fənnindən qrammatika suallarından birinə baxırıq. Bax 31-ci suala. Yaxınlaşaq 31-ci suala. Deməli, 31-ci sualda yazıb ki, 31-ci sualda yazıb ki, hansı cümlədə dadə bağlayıcı kimi işlənmişdir? Deməli, biz bunu bilirik ki, dadə bir bağlayıcı kimi işlənə bilir. Bir də ədat kimi işlənə bilir. Dadə hal şəkilçisi kimi işlənə bilir. Nəsə də bu tip burada əsasən bizə lazımdır bağlayıcı. Dadə bağlayıcı kimi işləndikdə yalnız iştirak bildirir. Yəni ki, kimsə bu işi görüb, bu da görəcək iştirak mənasında. Bax, bu bir ayda qocalmışdı. Ayda da iştirak heç bir məzmunu yoxdur, getdi. Qəzet almış Hacı Əhməddə. Deməli, kimsə alıb, Hacı Əhməd də alıb. Görürsən, iştirak bildirir. Biri budur. Bu kitabları bir oxu da, kimi gözləyirsən? Görürsən, burada sadəcə qüvvətləndirmə var, heç nə yoxdur. Miriş bala, gəl çıx da, yenə qüvvətləndirmə. Mən də sənin kimi qəribi zaram. Yəni kimsə qəribi zarı imiş. Bu deyir, mən də sənin kimi qəribi zaram. Deməli, düzgün cavabımız nə oldu? 2 və 5.